Bir varmış, bir yokmuş. Gökyüzünde saysız hesapsız parlayan ulduzlar vardı. Yalnız bircə ulduz vardı ki, onun ışığı çox zəif idi. Bu balaca ulduz hər gecə səssiz-səmirsiz digər ulduzlara baxar, kədərli-kədərli fikirləşərdi. Niyə mən bu qədər zəifəm? Niyə onlar kimi parlamıram? Yox, mən də onlar kimi parlamağı bacarmalıyam. Cəhd edəcəm və bacaracağam. Digər ulduzlar gülüşüb parlayar, birlikdə sevincli oyunlar oynayardılar. Balaca ulduz isə kənarda tək dayanardı. Meşədə bir uşaq qaranlıqda yolu itirmişdi. Uşaq qorxmuşdu, əlləri titrəyirdi. Gözləri dolu halda səmaya baxdı və pıçıltı ilə dedi: Ay ulduz, haradayam? Yolumu itirmişəm. Balaca ulduz bu səsi eşitdi. İçində bir istilik hiss etdi. Hələ heç kim ondan kömək istəməmişdi. Birdən onun içində bir işıq yandı. Zəif, amma ürəkli bir parıltı. Ulduz titrəyərək biraz daha parladı. Sanki uşağa demək istəyirdi. Buradayam, qorxma. Uşaq o işığı gördü. Ulduz daha parlaq oldu. Uşaq ulduzun işığına tərəf getdi. Yolu tapdı. Qaranlıq çəkilmişdi, ulduz isə ilk dəfə özünü dəyərli hiss etdi. Və öz-özünə dedi: Mən bacardım. Parlamağı bacardım. Bəzən sənin azca işığın bir başqasının bütün qaranlığını aydınlada bilər.